Hal-hazırda bizdə 1000 ədəd taksi Abşeron radarlarında və Bakı radarlarında istifadə olunur. 1000 ədəd London taksilər. Nəzərdə tutulur, çox güman ki, 500-dən artıq. Çünki Avropa yollarından da bizdə onun hesab edirik ki, daha məqsədə uyğundur. Bakı Taksi MMC London taksilərində qiymətlərə yenidən baxır. Qiymətlər yuxarı qalxmayacaq, əksinə daha münasib olacaq. Gediş haqqının əhali üçün daha məqsədə uyğun olması nəzərdən keçirilir. Hazırda müştəri taksiyə minərkən 1 manat, gözləyərkən isə 5 qəpik yazılır. Bunların arasında dəyişiklik həyata keçiriləcək. Bunu səsvəyə açıqlamasında Bakı Taksi MMC-nin direktoru Səid Hüseynov deyib. Səid Hüseynov həmçinin vurğulayıb ki, Bakı Taksi MMC yeni London taksilərinin alınması planını yeniləyib. Yeni maşınlar gətirilmə, bizim ölkəmizə gətirilməsi baxılır. Çox güman ki, yeni maşınlar da gətiriləcək. Daha məqsədə uyğun hesab edirəm ki, sırf həmin Bakı London taksi Azərbaycan Respublikasında xidmət olunsun. Çünki hal-hazırda yeni bir avadanlıqlar da qurulub həmin avtonəqliyyatlara. Həm sərnişinlər üçün çox rahat olacaq, həm də sürücülər üçün. Taksilərdə quraşdırılacaq yeni avadanlıq barədə məlumat verən şirkət direktoru əlavə edib ki, nəqliyyat vasitəsinə yerinməkdə və işləməkdə çətinlik çəkən insanlar üçün hər cür şərait yaradılıb. Maşınlar gətirilərkən biz onu da yeni avadanlıqlar barəsində müzakirə edirik, daha məqsədə uyğun bizdə nə olacaq. Net olaraq cavabımız var, əlavələr də tətbiq eləmək istəyirik. O çox güman ki, mən fikirləşirəm ki, onu da təmin edəcək. Bununla yanaşı taksilərdə custom service xidmətində fəaliyyət göstərməyi vurğulayan sədr bildirib ki, müştəri ilə sürücü arasındakı ünsiyyət minimum səviyyə çəkəcək. Onun sözlərinə görə, Bakı 1-ci Avropa oyunlarına qədər bütün tapşırıqlar lazımi şəkildə yerinə yetiriləcək və hazırda işlərin 60% görülüb ki, ay ərzində isə yerdə qalan 40% işlər tam həll olunacaq. 2015-ci ildə Avropa oyunlarında bütün lazım olan istiqamətlərində biz öz işimizi aparıq, dövlət qurumlarına nəzərə getirərək və özəl qurumlarında da indi iki tərəfli əməkdaşlıq imzalayırıq. Onun əsasında da çox güman ki, qısa bir zamanda təmin edəcək. O, eyni zamanda əlavə edib ki, həm sürücü, həm də avtomobillər baxımından Avropa standartlarına cavab verməyə qarşılana məqsəd qoyublar. Ən qısa bir zamanda treyning keçirdirik. Lazım olan beynəlxalq olan mütəxəssislərə o sahədə mütəxəssislər cəlb edirik ki, bizim sürücülərimizə lazım olduğu halda treyning keçirsinlər. O treyninglər nədən ibarət olunacaq? Post-terminalın vasitəsilə, biz indi hal-hazırda post-terminal da öz avtonəqliyyatlarını quraşdırdıq. Post-terminal vasitəsilə necə lazım olduğu qaydada məxaric eləmək mümkün olacaq olmamasıdır. Sədr həmçinin işə götürülən zaman işçilərin qarşısında hansı ödəklərin olduğundan bəhs edib. O bildirib ki, sürücülər London taksilərinin standartlarına cavab verən şərtlərə əməl edə bilməlidir. Sürücü müştərilərə daimi təmasda olduğuna görə üzü hər zaman təmiz olmalıdır. Müqavilə imzalarında nəzərdə tutulan standartlara 20-dən çox bənd var. Ən əsas amil geyim və gigiyena baxımından təmiz olmaqdır. Samirə Abdullayeva, İsmail Məmmədov, SƏS TV.